Yanan binanın sakinlərinin yerləşdirilməsi üçün onlara 4 variant təklif edilib. Sakinlərə təklif edilən yaşayış yerlərinin sayına ANS açıqlamasında Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Səlim Müslümov deyib. Bir variant sərhəd qoşunlarının görədildə olan 10 dənə kateci vardı. Sonra ikinci variant bizim bu bilgədəki bu müharibə məkəlləri üçün olan pansionatda 2 kateci və 18 otaq hazır idi. Üçüncü variant Həmşərlər İtfaqları Konfederasiyasının Buzovnada yerləşən Şəkil pansionatında 36 otaq var idi. Tam hamısı yüksək səviyyə təmin olmuş hazır vəziyyətdə. Bir də dördüncü variant vardı ki, vəsait alırlar və gedib özləri evləri kiraya götürürlər. Ailələrin hamısı əksəriyyət demək olar ki, dördüncü variantə üstünlük verdilər. Biz yenə bu yerləri hazır vəziyyətdə tuturuq. Ola bilər kimsə fikrindən dəyişə bilər.